çıxdı, rayonlarımıza toy mövsümünə start verildi. Şadlıq saraylarından fərqli olaraq mağarada toy etməyi planlaşdıranlar yazın gəlməyini dörd gözlə gözləyirlər. Bunun açıq havada yemək pişirməyi, sonra gəlin gətirdiyə getməyi var axı. Qısacası yağışı, qarı var axı. Bugünkü bəyimizin ya gəlinimizin bəxtindəndir ki, yaz yağışına düşdük. Milli adət-ənənələr hər bir xalqın mədəniyyətinin zənginliyindən, qədim tarixə malik olmasından xəbər verir. Qədim tarixə malik olan bölgələrimizdən biri də Beyləqandır. Xoş gəlmişəm. Azadə, soğan yandı, gəl. Soğan yandı, Azadə. Deməli, bəyin 5 bübüsü var. 5-i də gəlib. Gəlin əlini açmır. Deyir, qaynana gəlsin. Quda gəlmişik sizə. Haqışda. Hörmət edirik sizə. Haqışda. Bu gecə qız sizdədir. Haqışda. Sabah aparırıq bizə. Haqışda. Amin inşallah. Qadaş kəşkidimdə var. Gəldik Beyləqanın Bahar qəsəbəsinə. Xoş gəlmişəm. Gəlinimiz qazandı bir yiyib. Bu mart ayında belə yağış yağır burada. Çox sağ ol, necəsiniz? Çox uzun yoldur. Bu bəy 100% qohumdur. Çünki bu boyda yolu kimsə gəlməz. Yox? Bakıdan gəlir. Bəy qohumdur, hə? Hə. Bəy? Hə. Yox, gəlin. Gəlin. Bura gəlinin evidir. Yəni gəlinin yoldaşı olacaq bəy, qohumdur, hə? Yox, uzaqdır. Uzaq qohumdur. Yəni qohumda yoxsa boyda yolu kim gəlib qızı görəcəydi? Əvvəl yolun uzaqlığı biraz gözümüzü qorxutdu. Sonra düşündüm ki, qismət deyilən bir şey var. Qismətdə yazılıbsa, göstərən Allah göstərir. İstər dağ olsun, istər dərə. Hə, gəlin xalasıyam mən. Allah xoşbəxt eləsin. Amin. Belə də, Allah bacıma da nə bilmir. Sevişdən bilmirəm nə deyə. Can, bu sizinkidir. Hə, mənim qızımdır. Hə, Allah saxlasın. Mənimdir. Deyərsən, toy axşam başlayacaq, belə kənddə sakitçilikdir. Neçədə? Saat 1-də. Saat 1-də başlayacaq. Hanı bu evin gəlini? Qızı çağır da. Qızın adı nədir, gəlinin adı? Esmira. Ay, Esmira, Esmira. Esmira. Siz danışın, gör. Nə danışın? Soğan işini sizə tapışırıblar ki, soğanı... Yeməyi pişirdik bizə, yeməyi pişirdik. Siz bu evin qohumusuz yoxsa qonşu? Pobirik, qonşu. Qohumuq pobirəm. Kənddə bütün yeməkləri siz pişirərsiniz? Biz pişiririk, bəli. Nə pişirirsiniz indi? Dolma, soğuz, kartof qızartması. Dolma, soğuz, kartof qızartması. Bir də girir. Bu indi soğuzdur yanımızdakı əhbər. Dünən axşamdan. Bəli, pişib, hər birlərin hazırlamışıq. Az Esmira, bədiyirsən saat toy 11:30-da başlayıb. Nə hay idi ki, bizi saat indidən tezlərindən gətirmişəm bura. Hə? Nə xəbər idi, nə olmuşdu? İnanmırdın ki, gələcəyik, ona görə deyibsən 11:30 gəl. Hə, bənə nə dedin 11:30-da başlayır? 11:30 deməmişəm. Demədim ki, toy neçədə başlayır, dedin 11:30. 11:30. Dedin 12-də də toy başlayır. Deyin, nənə, xalamız deyir ki, saat 1-də başlayır. Hə, 1-də başlayır. Tək ki, biz bura tez yiyələk də. Burada kartoflar soyulur, doğranılır, əz tamaşaçılarımız. Tüm aləm bu gözəl mənimdir. Bu gələn qız mənimdir, mənimdir. Kələm dolması. Kələm. Elə bu balaca qazan. Yox, ikisini pişirib üstünü örtmüşük. Hə, iki qazan. Bax, belə görün nə boyda qazandı. Belə qoymuşuz ki, soyumasın, hə? İki qazanımı tanıdım. Bu da dolmadı. Dolmadı, bəli. Bu da dolmadı. Maşallah, maşallah. Allah bərəkət versin. Bükün soyumasın. Sonra bu tiyanda soğusdur. O sosları da gətirəcəksiniz, bununla pişirəcək. Bəli. Sizə pul verəcəklər.
Baxır oranı. Nə qədərdən danışmışdı? Əvvəldən pulu danışmışdı. Yox, biz qiymət danışmırsan verərsən. Nə versə verirlər, hə, pul danışılmır. Ən nədir? Ən çox sizə veriblər, hansı toyda veriblər ən çox pul? Bu zamana kimi o elə toy olub vallahi 80 manat, 60 manat. Elə olub. Ən az nə qədər veriblər? Ən az 50 manat. Köməkçiləriniz kimdir? Pulu tək böləcəksiniz yoxsa köməkçiləriniz? Varım da qaçıb gedib. Hə, o xanım da orada. Hə. Görməyəsən, nə bil, görməyəsən, gizləndi. Hə. Kebablar da var. Kebaba, kebabı yanına apar. Azadə, soğan yandı, gəl. Soğan yandı, Azadə. Azadə xaladır, hə. Azadə xala, soğan yandı. Hə. Cavan vaxtından siz toylara yemək pişirirsiniz. Bəli. Hə. Ancaq Bahar qəsəbəsinə. Bəs bu sənəti kimlə öyrəndiniz? Anamla. Ananız da bişirirdi toyları. Bəli, anam, xalalarım. Hə, nəsillikcə gəlib də onda. Bəli, bəli, hə. Nəsillikcə gəlib bizə. Hə. Ən dadlı hansı yemək bişirirsiniz? Yeməyin hamısını dadlı eləyirik. Belə ən şalampur, sovuş, pulov. Hamısı bizim yeməkləri hamı bəyənir. Hamı bəyənir. Bəli. Amma sizin özünüzün tikinizcədə siz bu yeməyi daha qəşəng bişirirsiniz. Məsəl üçün, hansı yeməkdir o elə? Sovuz deyirik biz buna. Sovuzu daha yaxşı bişirirsiniz. Bəli. Bəs sizin toyda nə bişirmişlər? Bizim toyda da elə bunlar olub. Deyəsən, toy eləməyiblər. 85-də olub mənim toyum. Haradan gəlmişsiniz? Elə burdayıq. Hə, Bahar. Qohum olub? Yox, yaddır. Yad olub. Hə. Orada da sizin toyda ancaq sovuz bişirmişlər. Hə. O vaxtı soğuz dolma moddaydı. Bizim nə dolması? Kələm dolması. Yayda oldu toy qışda? Aprel ayın 26-sında. Yayda da eyni yeməklər pişirilər sizdə bəli, qışda? Hə, bəli, hə. Hə, adınız nədir? Gənirə. Gənirə xanım. Xanımın adı adı Azadədir? Alidə. Alidə. O, və Azadə kim idi? Mən qışqırırdım. Azadə evin kirbəsidir o. O da yemək pişirirdi. Yox, o kirbəl kömür. Mən kimi çağırdım, görüm soğan yandı. Mən Azadə dedim, siz də Azadə dediniz. Alidədir, de. Deməli, indi yağış yağacaq. Yağışa görə siz mağarı indi bunların üstünə örtürsünüz ki. Yeməyin üstünə... Yeməyin üstünə yağış düşməsin. Elə bir dənə bura dirəyə qoyacaq. Dirəyə bura qoyacaq, oradan bağlayacaq, çəkib bir də bağlayacaq. Bağlayın, baxaq, görək, nətər bağlayacaq. Xəbər gəldi ki, bəs birazdan bir yağış yağacaq ki, tut ucundan göyə çıx. Odur ki, əlinə bel alan düşdü torpağın canına. Yox, nə səkmirdilər, sadəcə yemək pişirilən yerə çadır çəkirdilər. Bu da kənd toyunun daha bir çətin tərəfi. Necə sana? Fərdən soruşam, qızımızın anası haradadır? Ana ancaq işləyir, deyir mən çəhmin. Bəzəni düzəlib çəkəcəyik, ana. Qoluna gəlin, gətirib, yaman şad oldu qaynana. Həftəsi tamam. Necə ailədilər? Qəşəng ailədilər. Razı qalmasın. Hə, razı. Esmura razıdır. Razıdır. Çox sağ ol. Deməli, bu Esmuranın cəhizləridir. Hə. Esmura hardan gəlib? Hansı kəndə? Esmura... Beyləqanın Gödəklər kəndi. Gödəklər. Hə, Gödəklər. O tərəfdədir. Bura qızın cəzləri buradadır. Hə. Yarısı geyib, yarısı qalıb da. Yarısı geyib, yarısı qalıb. Yorğan döşəklər gəlinimizindir. Əla, qırmızı bənövşəyi rəngli. Deməli, 1, 2, 3 dənə yorğandır. Orada da var döşəklər. 2 dənə də döşək. Balışlar, mütəkkə də var. Bir dənə mütəkkə. Niyə bir dənədir? İki dənə eləyərdiniz də? Yox, bir dənə qaynata. O qaynatayı verilir. Bu qaynata payıdır. Qaynata payıdır. Qaynanın biri qaynatçındır, bir də qaynatçındır. Döşəklər də olur. Altdakı var döşəklər, böyük döşəklər. Bunlar bir qaynatanın. Mütəkkə bir dənə qaynatanındır. Bəs bölgələrimizdə görmüşük ki, qaynana təzə gəlinə, qaynana payı yorğan yastıq verər. Amma Beyləqanda əksinə imiş. Gəlin cəhizlərinin arasında qaynana qaynataya da hədiyə yastıq mütəkkə aparır. Bunlar da gəlinimizindir də, hamısı qab-qaşıq. Olan hansı gəlinindir. Pərdə, adiyalları. İmişlidə yaşayır da oğlanı. Restoranda oturur. Bunları kim tanış eləyib bəylə gəlinə?
Yəni imişli də bir xeylağı yoldu. Buraya bu kəndə gəlmək ümumiyyətlə bir xeylağı. Ən azı bir saata Beyləqandan bura girdik. Kim bunlar tanış eləyir? Qaynənə soruşuna gəlir. Böyüklərin məsləhəti ilə olur. Nə vaxt gəlirlər ilçi? Dekabrda gəldi, yanvarın ikisi nişan oldu. İndi də gün ayının ikisidir. İnan toy. Bir dənə baldızım var, hə? Bir yox, ikidir. Biri bura gəlir ki, hələ gəlmədi. Adın nədir? Günəldir. Günel gödəklərdən gəlib. Burada bir gödəklər kəndinə atəşin salamlar. Mən də burada saatliyə salamlar yolluyam. Siz saatlidan gəlmişsiniz? Saatliyə gəldim, köçmüşəm, buralıyam. Buralısı saatli gəlin köçmüş. Saatlidan hansı kəndi? Dədə Qorqud. Buradan bir oranı salamlayın. Aynen, çoxlu salamlar, evdə oturub tək. Cücələrə bax. Sən də toya gəldin. Hə. Sevgilim mən sənə canım deməyim, əsmə deyim, nə deyim, nə deyim, əsmə deyim, nə deyim, nə deyim. Necəsən, gəlin. Adın nədir? Mehriban. Nə? Mehriban. Mehriban. Neçə yaşın var, ay Mehriban? 23. Bəyimizin adı nədir? Sofiq. O neçə yaşı var? 24. 24 yaşı var. Necə oldu? 29. Hə, maşallah, 10 yaşı səndən çoxdur. Necə oldu siz bir-birinizi bəyəndiniz? Gəlimiz artıq hazırdır. Çox sual eləməyə utanır gəlimiz. Oğlan evindən bəyimizin bibisi buradadır. Gəlimizin qızıllarını taxacaq. Bibi, siz bəyimizin bibisisiniz. Bəli, bəli. Adınız nədir bibi? Mənim adım Lalə. Lalə bibi, öz payınız var bu qızılların arasında? Hə, var. Hansıdır? Elə olar. Gözünü ürəkdən deyir mübarəkdir sözünü. Qızları alanda sən gəlin apardılar, gəlin seçsin, bəyən. Demək sən də bəyənmişsən bu qızılları seçəndə. Əla. Allah xoşbəxt edir. Allah yarısın. Şad günündə tutar sonra. Ay bibi, can bibi. Olar arxa, olar dayar. Ay bibi, can bibi. Tofiq Mehriban, bəyin adı Tofiq idi. Allah mübarək eləsin, Allah xeyir versin, qonçalar da gəl. Novruz ərəfəsi deyə şəkər bura paxlava da hazırdır. Xoş gəlmişsiniz. Xoş gəl, necəsiniz? Həmişə belə xeyir işləri xonça gətirək. Olsun, sağ olun. Siz sağ olun. Bəy evinin nəyi olursunuz? Qohum əqrabası. Bəyin anası gəlməyir. Gəl. Ay, sizsiz ana, necəsiniz? Sağ ol, yaxşı yox. Yaxşı olarsınız, Allah mübarək eləsin. Sağ ol, sağ ol. Elə bir dənə oğlandı. İki oğlan. Evləndirmişsiniz, böyük. Birin evləndirmişi, bu ikincisi də. İki oğlan, bir qız. Allah mübarək eləsin. Sağ ol. Deməli, bu gəlinin xələsi, ayaqqabısı. O gəlinin kəllə qəndi, hə? Nə qəşəyim bəzəmsin. Burada da... Burada güzgüsü. Güzgüsü ilə şamları. Orada da parfümeriyasıdır. Bu qonçaları kim götür? Bacısız siz deyəsiniz. Yox. Gəlin baldız. Gəlin baldızıq. Gəlin ocağa çəkəyəm. Bipsi, oğlanın bipsi. O da xınasıdır. Bu gecə xına da olacaq burada. Bu indi qonçaları siz özünüz hazırlamışsınız, gətirirsiniz. Yoxsa ana hazırlıq verib gitsin. Siz nəyə olursunuz bəs bəyin? Bəyin əmsi arvadı. Bibisi. Deməli, bəyin 5 bibisi var. 5-i də gəlib. 4-ü gəlib. Ofisi niyə gəlməyib? Haradadır? Rayondadır, işdədir. Ona görə gələ bilmir. O da imişlidədir. Bəli. Adınız nədir, ana? Hızalə. Gəlin, böyük gəlin. Hə, hə. Necə gəlin? Yaxşı. Onu haradan gətirmişsiniz? Bəhramtəpədən. Bəhramtəpədən. Bu gəlinləri nə tər seçirsiniz, öz oğlanlarını? Nə bilim. Bak, biri burada ya, Beyləqanın Bahar qəsəbəsində yaşayıb. O, Bəhramtəpədə yaşayıb. Qohumdurlar. Yo, yatdılar. İkisi də yat. Öyle bəyəmiş. Öz valla bilmirəm. Qismət. Xoş gəlmişsən, ay qudam, ay qudam, ay qudam. Gəlişinə çox şadam, ay qudam, ay qudam. Şad olmuşam bu axşam, ay qudam, ay qudam. Gəlişin oldu bayram, ay qudam, ay qudam. Sən evimizin bəzəyisən, bəzəyisən, ay qudam. Bir budaq bəzəyisən, özəyisən, ay qudam. Bizim verilişimizin baş sponsoru dəyişilməz olaraq qalır. Azərçaydı. Azərçay sizə
qəşəng çaylar göndərib. Bitki çayı, buket çayı. Yəni bu çayları qəşəng dəmləyərsən, gəlin, yaxşı imişildə. Qaynana içər. Azərçay doğma çay. Azərçay Azərbaycanın Lənkəran və Astara bölgələrində xüsusi qaydalarla yetişdirilmiş, toplanmış və fərqli qaydalarla istehsal olunmuş əla növ çayların qarışığıdır. Min bir dərdin dərmanı çay, çay, çay. Min bir dərdin dərmanı çay, çay, çay. Çayın dadı dadlı, rəngi isə parlaq və tünd qırmızıdır. Ürəyimiz yananda çay. Azərçay məhsulları buket və ekstra çeşidləri olmaqla dəmir qablaşdırmada, kardon qutu qablaşdırmada və şəffaf qablaşdırmada istehlakçılara təqdim edilmişdir. Hər kəsə gəlsə qonaq, lazım deyil soruşma. Azərçay ekstra çeşidləri ilə də istehlakçılara təqdim olunub, belə ki, müxtəlif Azərbaycan simvollarında qablaşdırılan çaylar xüsusi olaraq gələn qonaqlara təqdim olunur. Yayda, güldə, bağında. Azərçay həmçinin birdəfəlik çaylar da təqdim eləyir. Belə ki, bu birdəfəlik çaylarda həm buket çayı, həm yaşıl çayı, həm bitki çayları xüsusilə yer tutur. Sağlamlığın qeydinə qalmaq istəyən xanımlarımız, bəylərimiz, siz də Azərçayın bax bu çaylarından, bitki çayı, yaşıl çaylarından istifadə etməklə öz sağlamlığınızın qeydinə qalmış olarsınız. Nəzərinizə çatdırım ki, bu çaylar dağlardan yığılmış, xüsusi otlardan hazırlanmış birdəfəlik çaylardır. Çay, çay, çay. Azərçay tək Azərbaycanda yox, digər ölkələrdə də Azərbaycan çayı olaraq istehlakçıları, əsl çay sevərləri əvəz olunmaz dadı və çeşidləri ilə sevindirir. Hal-hazırda Azərçay Rusiya, Ukrayna, Belarusiya, Litva, Polşa, Qazaxıstan, Qırğızıstan, ABŞ kimi ölkələrin çay bazarında mövcuddur. Beləliklə Azərçay Azərbaycan çay mədəniyyətini təmsil edərək dünyaya açılır və qürur mənbəyimizə çevrilir. Azərçay doğma çay. Verilişimizin sponsoru isə Nati Bisküvit Fabrikidir. Nati Bisküvit Fabriki Naxçıvanda yerləşir. Sizə belə şirniyyatlar göndərdi ki, siz Nati Şirniyyat Evinin Bisküvit Fabrikin məhsullarından yiyəsiz dadına baxarsınız. Bax, belə sovqat peçeniyələri, vafliləri. Müxtəlif şirniyyatları var. Hamısı bir-birindən dadlıdır, ləzzətlidir. Nati dünyanın ləzzəti. Və Nati sizə belə bir fincan da göndərib ki, bax bu fincanla. Qəşək gür rəngli çay dəmləyəsiniz, amma bir yerdə içəsiniz. Ənənə boxçasının sponsoru Nati Bisküvit Fabrikidir. Naxçıvan şəhərində yerləşən Nati Bisküvit Fabriki dünya standartlarına cavab verən müasir avadanlıqlarla təchiz olunub. Fabrikdə peçeniyə, qurabiyə və digər şirniyyat növləri istehsal olunur. Naxçıvan şəhərində yerləşən Nati Bisküvit Fabriki dünya standartlarına cavab verən müasir avadanlıqlarla təchiz olunub. Fabrikdə vafli, qurabiyə, peçeniya çeşidləri və digər şirniyyat məhsulları istehsal olunur. Nati Bisküvit Fabriki fəaliyyətə başlaması ilə yeyinti sənayesində yeni ad, yeni dad gətirdi. Nati Bisküvit Fabriki yeni istehsal etdiyi çay üçün şirniyyatı ilə süfrələrinizi daha maraqlı edə bilərsiniz. Nati dünyanın ləzzəti. Nati Bisküvit Fabriki çay süfrələrinizi daha dadlı, daha maraqlı etmək üçün xüsusi çay üçün şirniyyatını da istehsal edir. Nati, dünyanın ləzzəti. Nati Bisküvit Fabriki fəaliyyətə başlaması ilə ölkəmizin iqtisadiyyatında yeyinti sənayesinin inkişafına öz töhfəsini verib. Əla növ xam mal seçimi, zövqlərə oxşayan qablaşdırması, münasib qiyməti və yüksək səviyyəli xidməti ilə müştəriləri razı salır. Şokolay, tıq-tıq xanım, şokoladlı vafli çeşidləri. Lay lay vafli çeşidləri. Nati peçeniya çeşidləri. Sovqat qurabiyə çeşidləri. Nati Bisküvit Fabrikində istehsalın bütün mərhələlərində buraxılan məhsulların keyfiyyətinə nəzarət olunur. Hər zaman müştərilərə yüksək keyfiyyətli xidmət təklif edən Nati Bisküvit Fabriki saatda 800 kq istehsal gücünə malikdir. İstehsal etdiyi məhsulları ilə daxili və xarici bazarda öz yerini tutub. Nati Bisküvit Fabrikin məhsullarını ölkəmizin bütün marketlərində əldə edə bilərsiniz. Nati, dünyanın ləzzəti. Sənə çoxlu xonçalar gəlib, bir-birindən qəşən xonçalar, amma bu xonçalar arasında bir xonça çatmır. O da bizim sizə gətirdiyimiz xonça, Procter & Gamble şirkətinin xonçası. Biz istəyirik ki, hər yeni ailədə bu məhsullar olsun, çünki Procter & Gamble məhsulları ilə keyfiyyət sərfəlidir.
Siz de Procter & Gamble şirketinin Ariel, Fairy, Blendamin, Always kimi keyfiyyatlı məhsullarını almaqla özünüz buna şahid olun. Məsələn, Fairy ile keyfiyyat sərfəldir, çünkü ne kadar yub qab yursan yu, Fairy bitmir ki bitmir. Pantin ile keyfiyyat sərfəldir, çünkü Pantin ile her istifadədə sağlam görünən saçlara qovuşursunuz. Blendamin ise sizi sağlam ve təmiz görünən dişlere qovuşdurur. İnanmırsınızsa, elə sizin iştirakınızla bu keyfiyyatlı məhsullardan biri olan Fairy'ni sınaqdan keçirir. Görürük ki, Fairy bir damcıyla ne kadar qabın öhdəsindən gələ bilir. Leyla xanım, indi biz sınaqdan keçirdəcəyik ki, bir damcı Fairy ilə bu gördüyünüz qabların hamısını necə təmizləmək olar? Sadəcə bir damcı Fairy götürürük və qablara toxundururuq. Gördüğünüz kimi bir damcı Fairy nelere qadir imiş. İndi iki qat daha qatlaşdırmış formulası sayesinde Fairy bitmir ki bitmir. Deyəsən Fairy işlədir. Biz de Fairy'dən istifadə edirik, işlədirik. Birini alırıq, xeyli istifadə edirik ondan. Çox gözəldir. Fairy'dən razıyıq. Fairy bitmir ki bitmir. Bitmir yani bir çox qabiliyyətli. Çox gözəldir. Ona görə də Fairy ilə keyfiyyət sərfəlidir. Bir damcı Fairy nələrə qadirdir, özünüz bunun şahidi oldunuz. Əziz tamaşaçılarımız Procter & Gamble şirkəti lotariyada keçirir. Bunun üçün nə etmək lazımdır? Gəlirsiniz marketə, birini və ya bir neçə Procter & Gamble şirkətinin keyfiyyətli məhsullarını alırsınız və məhsulları aldıqdan sonra məhsulun arxasındakı barkodu pulsuz SMS ilə 20-30-da göndərirsiniz. Niyə? Çünki siz bu zaman lotariyaya qoşulursunuz və minlərlə hədiyyə qazanmış olursunuz. Hədiyələr qab yuyan, paltar yuyan maşınlar, Procter & Gamble məhsulları ilə 1 illik təminat, 100 manatlıq hədiyyə kartları və minlərlə başqa məhsullar daxildir. Ətraflı məlumat isə aşağıdakı qaynar xətt və internet ünvanında. Procter & Gamble məhsulları ilə keyfiyyət sərfəlidir. Özün sına. Boşa turasız. Şadlıq olsun. Həməşə toyda olasız. Həməşə şadlıqda olasız. Həməşə oğullu qız olsunlar. Allah heç sınırlı verməsin. Həməşə şad olasız. Xoşbaxt olasız. Güləgən olasız. Güləgən olasız. Nənəsidir də. Nənə adınız nədir? Qızbəs. Qızbəs nənə. Hə. Neçə uşaq olmuşsunuz ki, bu adı sizə qoyublar? Bilmirəm, o Nıqalayda olub. Nıqalayda olub o. Siz İmişlidə yaşayırsınız da nənə? Hə, İmişlidə yaşayırsınız. Mən gəlmişsiniz bugün, nəvənizin toyudu, qız toyudu. Nəvəmin toyudu. Allah xeyir versin. Çox sağ ol. Neçə yaşınız var nənə? 80, 90, nə bilim. 80-di 90-da. Nə qədər nənə yaş? 80 yaşı var. Allah ömür versin. Əlinizə baxım nənə. Burada da üzüyü var nənəm. Yaxşı gəlinlər bunları almayıblar sizdən. Gəlinə çox vermişəm tanıyır. Nəvə nəticə hamısı var. Hamısı durur. Hamısı durur. Hə. Allah ömür versin. Çox sağ ol. Nəticələri də var. Çox da. Çox. Qızlarınızı yaxına verdiniz, yoxsa uzağa verdiniz? İki dənə qızımdır. Bir bu da, bir o. Bu İrayondadır, bir don. İkincisi toy oğlandı. İkinci qalanları oğlan idi, yedisi de oğlandı. Ha, oğlan. Yedi gəliniz var demək. Ha. Yedi gəlin. Gəlin hansı çox istəyirsən. Çox istədiyi var yerdə. O da yatımanı. Onunla oğlan bir yerdə. O məni belə saxlayır. Gör, 80 yaşında adam belə qala. Maşallah. Bil ki, oğlum qucağında gəzdirir, o da yanımda. Allah onları da canlarına dəyməsin, çox sağ ol. Ki, sizə belə qulluq edirlər. Çox sağ ol. Allah sizə də ömür versin, nənə. Əşi ömür mən istəmirəm, sən sağ ol, Vatan. Yox, kötücə də görün sonra. Tofiq. Bəli. 29 yaşım var. Bəli. 29 yaşıma qədər nə yaxşı evlənməmişəm də. Adətən görmüşük rayon rayonundakılar 22, 23, 25 yaşında evlənirdi. Birinci evliliyindir. Bəli, bəli. Və nə gec evləndin? Bir az çətin yoxdur ona görə. Hə. Qızı sevdin, gəlinimizi. Bəli. Yox, sadə gəldi, bibi gəldi. Çatdırdın özünü, ay bibi. 2 dəqiqə vaxt verimizə, 2-cə dəqiqə. Mehriban, necə oldu? Bəyəndin, sevdin? Gördüm, bəyəndim. Harada gördün? Gördüm. Gəlmişdin buralara. Ne için gelmiş? Öyle böyle? Yok, öyle kıza göre. Kıza göre gelmişti. Öyle bir defa geldin de vessalım. Çünkü evet. Uzak yoldu, her gün gelmezsen. Ha? Yok, gelip getirdi. Gelip getirdim. İşliyorsan özel. Böyle. Harada? Beylakan'da.
Beyləqanda işte, hə, ona görə də gedib gəlmək sənə daha rahat olur. Hə, Allah mübarək eləsin, Allah xoşbəxt olsun. Allah sizi həmişə belə mehriban eləsin. Çox sağ olun. Mehriban da özü mehriban kimi kız. Sağ olun, çox sağ olun. Bir toy edim təmtəranlı, olsun toyum maranlı. Yayılsın toy soranlı, subaylı da elvida, subaylı da elvida. Gəlin, siz bəyimizin atasısınız, nə gözəl. Çok pozitif adamsın. Allah mübarək eləsin, xoşbəxt olsunlar. Sizin də bu verilişi həmizə uzun ömürlü olsun. Sağ olun. Sağ olun. Gülər üzə elə. Subaylarının hamısına xeyir qismət eləsin. Hə, qızımızın anası da gəldi. Nəhayət gəldi anam. Allah yardım etsin. Zeynəb ana. Gördərsən. Allah xoşbəxt eləsin. Yarı-yarılardan olsun. Amin. Getdiyi yerdə qəyim qadın olsun. Amin, amin. Xoşbəxt olsun. Amin. Çaydan gələnə sağlıq olan məşədək Bilir qədəhlər dağlıram içək Bəndimə sağlığına məşədək Dayanam əb çalan, əb çalan Dəklə gəlin uymasan ki sən Orada yalqan qalmasan Əb çalan, əb çalan Şəhəm anın fonunda kebablardan pişirirsiniz, gələn qonaqlar. Hoş gəlmişsiniz. Necəsiniz? Sağ ol, sağ ol. Belə deyənim tüsüməyəm. Həmişə belə xeyir işlərə gələsiniz. Sağ olun, adınız nədir usta? Elmar usta. Elmar usta, ancaq kebab pişirirsiniz? Kebabdan məşğulam, mən başqa işlərdə olurdu. Yəni, toylarda kebaba gedirəm kəndlərdə. Kilosuna görə yoxsa ümumi toya görə? Hər kəsin cibinə görə? Evet, cibinə görə də olur, kilo ilə də, amma müsəlmançılıqdır da. Kilo ilə neçəyə girirsiniz? Ülənin kilosu 2 manat. Kilosu 2 manat. Burada necə kilo ilə var? Sözünü düzünə deyə bilməyib, dolayı yolları axtara oxşadım lap. Neçə kilo kebab pişirəcəksən sualı, kebab pişirmək üçün toylara neçəyə gedirsən sualının başqa üsuludur. Yəqin özünüz anladınız. Əgər imkan azdırsa, kənd adamıdır, biz də burada yaşayırıq. Ülə hələ ki pişməyibdir. Yox, yox. Bu bir də əsasən bilsən mal ətindən olur. Ülə qanunu kebab qoyun ətlə olmalıdır. İndi burada mal kəsilir mal ətindən. Qoyun olanda, tikət olanda onun bəzi şeylərini, hissələrini vururuq. Qoyun ətə qatışdırıq. Əsasən amma qoyun ətlə olmalı ülə. İki nəfər? İki nəfər. Hə, bir dənə ülədir, tikək yoxdur yəni. Bir dənə ülədir. Əla. Adıma deyərlər ki, cəmaat mağarda toyun dadını çıxarır. Sənin bu samanlıqda nə işin var? Gəlib oradan düşəsən yerə, özün də peşman olasan, ev yiyəsini də peşman edəsən. Mənə yaxşısı üzü sulu düşüm aşağı. Gedim görüm yeməyi nə tapırıq. Bir göstərim baxım görüm nə qədər verdilər. 10, 20, 30, 35 manat. Ay Allah, yenə verəcəklər deyəsən, hə? Allah bərəkət versin. Bilmirəm niyə, amma bu toy yeməkləri ilə Allah uzaq eləsin, mərasim yeməklərinin dadı tamam başqa olur. Bax, bu soğusu biz də pişirdik evdə. Amma heç toylarda yediyimizin dadını vermir. Bu toyda biz iştirak edirik. Gələn qonaqlara hamısına xoş gəldin deyirəm. Qarşıdan gələn Nurud bayramlarını mübarək olsun deyirəm. Allah bayramlarını mübarək eləsin. Hər evdə, hər ailədə. Can sağlığı, xoşbəxtliyi. Ay, xoş gəlmişsən, xoş gəlmişsən. Necəsən, ay könül? Sağ olun, siz necəsiniz? Yaxşıyıq. Tamaşaçılarımız. Həmçə şəhərlərə gələk, inşallah. İnşallah. Xalqımızın xoş günüdür. Hər zaman. Ki, bugün həm də bayram günüdür. Bəli. Noruz bayramdır. Biz buradan bütün tamaşaçılarımızı. Buradan çıxıb gəlik.
təbrik edirəm. Deməli, biz gəlinimizə bugün sürpriz elədik. Muğam müsabiqəsindən yaxşı tanıdığımız Könül Məmmətliyin qonaq çağırdıq. Nə yaxşı ki, sözümüzü yerə salmadan gəldi. Hər zaman Xəzər TV ailəsi, doğma ailədir mənə. Doğma TV-dir, hər zaman bizi belə deyim, verişlərə, hər zaman dəvət etmişsiniz. Sizə təşəkkürümü bildirirəm. Təki el obamızda toy olsun. Siz də bizi toya çağırasınız, nişana çağırasınız, xınaya çağırasınız. İnşallah tez-tez görüşərik. Belə gedirsən də el şənliklərə, toylara gedirəm. Mağar toylarına da gedirsən, dəvət eləyəm. Mağar toylarına laf çox gedirəm, çünki maraqlı olur. Hər birimiz, yəni heç kim şəhərdə böyüməyib. Yəni mən özüm belə deyim də, kənd uşağıyam. Ən çox hansı bölgəyə çağırırlar səni? Ən çox mənə düzü Şamaxı Axsu bölgəsinə çağırırlar. Yəni oralı olmasam belə, ən çox oradan Kürdəmirdən, oradan dəvət alıram. Burada birinci dəfə idi düzü. Bu rayonda olmuşam müəyyən konsertdə. Bəli. Biz artıq rayonları yox, artıq biz kəndləri qarış-qarış gəzməyə başladıq. Bəli, burada konsertdə olmuşuq, yəni müəyyən dövlət tədbirlərində, amma toyda birinci dəfədir sözündüzü, görək. Mənim də maraqlıdır, inşallah. Hörmətli qonaqlar, hamınızı salamlayıram. Bakıdan sizə çoxlu-çoxlu salamlar gətirmişəm. Bütün Beyləqan cəmatını salamlayırıq. İlk dəfədir Bahar qəsəbəsindəyəm, çox qəşəng kənddir. İnşallah qismət olar Azərbaycanın digər kəndlərində, Beyləqanın digər kəndlərində görmək bizə nəsib olar. Bugün biz sizə qəşəng bir sürpriz hazırlamışıq, əziz bəy və gəlinimiz. Əvvəlcə sizi təbrik edirəm, Allah sizi xoşbəxt eləsin. İnşallah gələn bu vaxtı zəng vurasınız mənə deyəsiniz ki, evimizdən balaca mehribanlar, balaca tofiqlər, tofiqlərin səsi götürüb aləmi, inşallah. Bizim bir qonağımız var. Qonağımızı dəvət eləmək istəyirəm. Muğam müsabiqəsindən yaxşı tanıdığımız Könül Məmmətli gəlib bugün sizi təbrik eləməyə. Alqışlar! Xoş gördük, dəyərli musiqiçilərimiz. Və buradakı bütün bir-birindən gözəl xanımlarımızı salamlayıram, bəylərimizi salamlayıram. Sizə təşəkkür edirəm bu gözəl, belə deyirəm, qız toyuna, qız düyünə dəvət etmişsiniz məni. Mən də gəldim ki, öz mahnılarımızla bu gözəl gəlinimizi təbrik edin. Allah xoşbəxt eləsin sizi deyirəm, oğlu qızlı olasınız inşallah. Və kiçici bir muğam parçası da istəyirəm, salamlayayım hər kəsə. Gözlü səni tafik, yenə əhal təydir. Xanıma təşəkkürümüzü bildiririk. Bununla kifayətlənmədik. Sizə bir daha bir sürprizimiz də var. Xəzər televiziyasından yaxşı tanıdığınız Nuş Olsun verilişinin aparıcısı, sevimli, gözəl, şirin şəkər Səma xanım da buradadır. Ötən verilişimizdə Tap Gətir verilişin çəkilişinə tuş gəlmişdi. Bu dəfə də Nuş Olsun verilişi. Yəqin fikirləşəcəksiniz ki, bu quramadır, amma inanın ki, heç özümüz də gözləmirdik. Bir sıra gənclərimizin xına mərasiminə öz təşkilatçılığı ilə rəng qatan Nuş Olsun verilişin aparıcısı Səma bugünkü cütlüyümüzün də xeyir işinə xüsusi bir şirinlik gətirdi. Ki, sizi təmsil eləyəcəklər. Böyüklər adından gələn qonaqların hər birinə xoş gəlmişsiniz deyirəm. Allah bütün subayların qapısında bax, belə xoş günlərdən nəsib qismət eləsin. Leyla da gəlsin, əninə boğçasında çəksin sizi. Könül oxusun, Səma da xınasını aparsın. Mən də xınanı apararam.
Hətta istəsəniz baş aşbaz da ola bilərəm. Bu baş aşbazlıq sevdası ağanın qulağından uzaq səma. Zəhmət olmasa hamınız. Xına mərasimi hər yerdə başqa cür keçirilir. Yəqin ki, Beyləqana gələndə sən örgənmüsən də, oxumusan ki, Beyləqanda... Hansı adətlər? Hansı adətlər var? İndi gəl, baxaq, görək hansı adətlər. Həmişə bir mikrofondan çıxırdım, bugün iki mikrofondan. Beyləqan qoy, hər tərəfindən bizim səsimiz gəlsin. Mənə bir də nar olacaq orada, nar gətirin. Xanımın başını atmağa bir şal gətirin. Var mı? Qırmızı yaylığınız var mı? Var, burada var. Bir də nə də zəhmət olmasa, masa, stul qoyun burada, gəlinimiz otursun, bəyimiz də otursun. Sizdə bəy tərifi olurdu, bugün gəlin tərifi də olacaq. Çünki maşallah, gəlinimiz o qədər gözəldir ki, təkcə bəy tərif eləyib, gəlin tərif eləməsək günah olar. Ona görə də deyir ki, əlində xına gəlin, durmuşdu yanda gəlin. Allah muradın versin, açılan hər ayda ay gəlin. Bizim xına gətirən xanımımız yoxdur, hara gedib? Gizlənib, bilir ki, nəmər ona çatmayacaq, ona görə gedib harasən. Əlində bəri xına gəl. Könlümün istəhlisi bəri gəl. Dilimin əzbəri ayxına çəkən, ay qız, bəri gəl. Xınamız hazırdır. İnşallah, qoy, geri gəlmişkən uşağımızın səsi gəlir, bir şey danışım. Deyirlər ki, toydan bir ay sonra gəlin deyir, bəy eşidir. Bir az keçəndən sonra bəy deyir, gəlin eşidir. Düz bir il tamam olanda bəy də deyir, gəlin də deyir, qonşular eşidir. İnşallah bir ilin tamamında qoy sizin evinizdən o uşaq səsi gəlsin. Deyir ki, əziziyəm, hər ay gəl, hər həftə gəl, hər ay gəl. Gözlərim yolda qaldı, haray, haray, qaynana, hardasan, gəl. Gəlinimizin qaynanası gəlsin, zəhmət olmasa. Əziziyəm, yar diyarı, ata yurdu, yar diyarı, alçaq ol, ay uca dağlar, qoy görünsün ata diyarı. Qızımız ata diyarından köçür, ona görə də ata diyarından anamız gəlsin, qardaşı gəlsin, oğlanımızın atası gəlsin, zəhmət olmasa. Çünki hər bir evdə xeyir dua verilməlidir. Allah heç bir evi böyüksüz eləməsin. Hər bir süfrəmizin başında axsaqqalımız, ağbirçəyimiz olsun ki, orada ruzu bərəkət olsun. Ana, yoldaşın ana. Qaynana sizsiz, hə? Hə, hə, hə. Ay, maşallah, heç qaynanı yoxşamırsınız. Bir xeyir duanızı verin, zəhmət olmasa. Allah xoşbəxt eləsin. Yaxşı baxmışsınız ona görə. De, ana, de. Allah xoşbəxt eləsin, Allah yarışsın. Amin. Oğullu qızı olsun, yaxşı gəlin olsun mənim üçün. Amin inşallah, siz də yaxşı qaynana olasınız onun üçün. Olarım inşallah. İnşallah qaynana gəlin yox, elə ana-bala münasibət olsun sizdə. Amin. İnşallah. Ata, buyur. Hə, birinci sizi salamlayıram, xoş gəlmişsiniz. Bayramımız mübarək, həmişə belə şəhli eləyəcəkdir. Hə, mən də gəlinimizi bəyəm, təbrik eləyirəm. Həmişə xoş gündə, xoşa qarsınlar. Amin. Ayana, de görüm indi, gəlini kim bəyənib, sən bəyənib, sən ata bəyənib, yoxsa oğul bəyənib, amma düzünü de. Hər ikimiz. İkiniz? Və oğlan bəyənməyir? Oğlum da. Onu da hər ikiniz. Onda yox, mehribancılıq olacaq inşallah. Siz qızın qardaşısınız, hə? Qızın yox, oğlan. Bu da oğlan qardaşıdır. Hə, mən nə deyirəm, Allah xoşbaxt edəsin, oğlan da qızı olsun. Amin inşallah. Qızımızın anası haradadır? O gəlinimizdir. O da gəlinizdir. O qızın qardaşıdır. Fad bəy, hə? Buyurun, eşidək sizdən. Allah xoşbəxt edəsin. Xoşa qalsın. Beyni necə edib deməsin. Amin inşallah. Həqqəri xoş yollar gələcək. Amin inşallah. O birin qadrını bilsin. Əsas o qalasını bilsin. Hanı bizim anamız? Anamız kövrəkdir. Anamız kövrəkdir. Qız anası həmişə kövrək olur. Oğlan anası gətirir, qız anası verir. Amma daha demir ki, qız anası da oğul qazanır. Oğul qazanır anada. Nənəmiz var, böyüyümüz. Haradadır bizim nənəmiz? Gəlsin bir nənəmizin də xeyir duasını alaq. Qızlas nənə. Qoy, mən yaxınlaşım ona. Nənə, salam. Necəsən? Can, papağı da qoymuşsan konfetlərin üstündə ki, heç kim götürməsin. A, qız indi hamısını paylayacağım burada qonaqlara, dayan gör. Yox, orada paylanacaq. Bəs bunu apar sandığa yığacaqsan? Yox, orada da paylanacaq. Nə
qonaqlardan verəcəksən. Məncə yığ sandığa biz gələndə qonaq eləyərsən bizi konfet. Sən gəl, sandığa. Sandığın var? Sandığın nədir indi, sandığın yox. O vaxtda mənim nənəm rəhmətli neyin idi? Bir sandığı var idi. Ölənlərizə rəhmət. Oturdu üstündə, deyirdi ki, içində qızıl var. Yoxun da elə sən. Bir tay 6 oğul qızıl qoyar nənə də qalar. 6 oğul, ay maşallah. Kəbiyyəm demədi. Yox, o mən idim. İşimizi biraz da saxlayalım bizə ilə. Biz bilirdik, gələcəyini nəviyə sağlayalım. Qız vəsinlə o mən idim, bayaq mənə deyirdiniz. Bayaq mənə danışırdınız onları. Tay nə bilim ki? Bu başqasıdır. İkimiz də milli giyim giymişik. Oxşatmışız bizi bir-birimizi. Allah xoşbaxt eləsin. Qoşa qarısın. Allah hamısın, öylə də olsun. Xoşbaxt olsunlar, qoşa yarısınlar, ellik cəmahatla, Allah cəmahatı da saxlasın. Amin inşallah. Gedənlər də sağ salamat gəlsin. Amin. Gəldiniz, əlini açsın, xına çəkəyim. Gəlin, əlini aç, xına çəkəyim. Gəlin, əlini açmır. Gəlin, deyir, qaynana gəlsin. Deyir, qaynanasa gəl. Xərəb istəyir. Deyir bu göllərin sonası, göldə uzar sonası. Gəlin əlini açmır, ay qaynana xələt istəyir. Gəlin əlini aç görüm. Gəlin yenə əlini açmır, ata, bu dəfə də səndən xələt istəyir. Soyacaq mı burada hamısını, sonra bölərik. Dişap, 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 nəsə harşap. Dişap, nəsə harşap, gəzirəm. Belə yerdə bilinir, gəlin qüdrəti. Gördün, o gəlin açmadı, oğul o da gəlin açdı ki, onlardan xələt istəməyək o tərəfdən. Oğul artıq getdi. Oğul əldən getdi. İndi qızın anası gəlmədi, hə? Gəlmədi. Oradadır, gəlirmi? Hə, qoy gəlsin, ondan bir işimiz var. Gəlinin başının üstündən həmişə düyü atarlar adətdəndir. Çünki... düyü bilirsiniz ki, bolluq bərəkətli rəmzidir. Qoy bütün evlərdə, Leyla sən at, bütün evlərdə bol bərəkət olsun. Bu düyüdəndə inşallah oğlan toyunda bişirəndə, aşı bişirəndə. Bax, bu düyüdən qatarsınız bu düyünü onun içərisinə, qoy bu bol bərəkətdən, bu xeyir işlərdən bütün evlərə pay düşsün inşallah. Allah xoşbəxt eləsin. Bir narın dənələri, qırmızı da dənələri, Allahdan istəyirəm bu narın dənələri qədər övladlarınız olsun. Bu çörəyi yarı bölündə, bu dəfə anaların yerini siz eləməlisiniz. Görək kim kimin çörəyini yiyəcək. Hə, hə, vallah yarı böldülər, tam yarı bölüb, birinci dəfə də belə olur. Dədə malı kimi inşallah hər ikisinin qazancı hər iki tərəfdən eyni olacaq. Yox amma öz aramızda ufada biraz böyük düşür. Hər tərəfdə qız tərəfi qazanır da dayır. Hə, indi subay qızlar gəlsin haxışda deyək. Hani bizim subay qızlarımız? Leyla, əvvəlcə istəyirsən səndən mən başlayaq, hə? Əslində qızımız bayaq mənim qulağıma dedi ki, gör nə sarı kişmişəm. Qazanda da pişmişəm. Allaha qurban olum, gör nə gözəl yerə düşmüşəm. Quda gəlmişik sizə. Haqışda. Hörmət edirik sizə. Haqışda. Bu gecə qız sizdədir. Haqışda. Sabah aparırıq bizə. Haqışda. Amin inşallah. Kəfkiri düz qoy quda. Haqışda. Aşığını süz qoy quda. Haqışda. Biz ki qızı apardıq. Haqışda. Ürəyinə buz qoy quda. Haqışda. Verdim bir dana. Alkışla. Aldım bir sona. Alkışla. Ay qız anası. Alkışla. Qal yana yana. Alkışla. Oğlum əldə saz gətir. Alkışla. İşvə apar naz gətir. Alkışla. Çoxdan da adaqlanmısan. Alkışla. Gəlinimi biraz tez gətir. Alkışla. Var mı alkışla demək istəyir? Yük üstündə gücü var. Alkışla. Gücünün 40 ucu var. Haqışda. Qızın meyli olmasa? Haqışda. Oğlanın nə gücü var? Haqışda. Maşın gələr toz eylər. Haqışda. Oğlan qıza göz eylər. Haqışda. Oğlanda taqsır yoxdur. Haqışda. Hər nə edər qız eylər. Haqışda. Üzündə qara xaldı. Haqışda.
Qızını gör kimlər aldı. Maşallah de Ayquda, oğlum elə bil ki Rüstəmiz aldı. Qara toyuq hindədir. Özü yumurta üstündə. Sizin qızın şəkilləri bizim bəyin cibindədir. Üzr istəyirəm, gəlinimizlə bəyimiz şərbət içməlidir. Və əllərini yuyaq, onların əllərini yuyaq bir dəqiqə. Şərbət için, şərbət kimi bir-birinizdən şirin olasınız, şirin danışasınız, mehriban olasınız. Mən istəyirəm gəlinimizə, bəyimizə balaca bir oxşama deyim mi? Mahnım oxuyum deyim. Görək, gəlsin. Və mən istəyərdim bütün qonaqlarımız bəyimizin gəlinimizin əhatəsinə yığışsınlar. Astadan yavaş-yavaş rəqs eləyəcəyik. Evimizə gəlin, gəlin, sığalları peli. Atıblar. 50 manat. Ən az? Ən az 20 manat. Siz gəlin nəyə olursunuz? Biz gəlinin dayısı. Gəlinin dayısı. Doludur, boşdur? Doludur. Nə qədər var burada təxminən? 1000 manat. Nə qədər? 1000 manat. Yox əşi. Oradan. Nə qədər qonaq çağırmışlar? Dəqiq bilmirəm axı. Eşiyəklər, plomsuz çək. Çəkdirər itdən bu aparım maşına qoyun gəl. 25 manat. Heç gör vecinə bir. Heç gör vecinə bir. Əşəl. Azərbaycan xalqını Novruz bayramı münasibəti ilə təbrik edirəm. Evinizdə həmişə rahatlıq, huzur, bərəkət olsun. Kimi görə isə modelyer Gülarə xanım Taylova üzərin təşəkkürünü bildirəm. Bu da Beyləqanın 2-ci Bahar qəsəbəsindən qız toyunun adət ənənələri. Mən sizdən ayrılıram növbəti xeyir işlərdə görüşmək ümidi ilə. Hələlik!